ki. Dur git başqa yerə. Sənəm. Mənim bu oğlum mənim yanımda oturmasın. Elə qağama görə, dədəmə görə mən heç kim amır qalmışam öydə. Hayır, məni qocaldı pis günlərə qoymuşam. Keçən dəfə xırda xanımla getdik, aldıq, gətirdik. Bu nə ağır kitablar xırda xanım xala. Bu da sənin təzə gəlini. Bu. Ana. Bu kəndin dərdi səri məni öldürüb. Bir iş olanda çağırırlar, Mamet gəl. Mamet yetim neynəsin? Bir parmaqları qanadı. Mamet orada olmalıdır. Salam əleyküm. İşimi gücümü atmışam, səni gözləyirəm. Gəl çıx da. Vallahi özümdə evdə o qədər problemim var. 40 dəyə qədər bu cəmaatın, bu kəndə problemi məni öldürür. Sən də bilirsən, mən sənsiz eləmirəm axı. Sənin xətrini çox istəyirəm, ona görə gəldim. Gəl, xoş gəlmisən. Yenə sən Allah, nə olur. Gəl görüm, ey başıma gör nə gəlib, bura gəl. Gəl görüm. Ada eşitmişəm, məsməyin yetimi yenə bir dənə qara qız gətirib gəlib özü üçün. Xəbərin var, nə oldu? Nə oldu? Heç, gözlədik, oğlu gəlsin, oğul da gəldi, yanında qəhrəmanını gətirdi. O qara qızı? O qara qızı. Gəldi, bunu Məsmə xala görən kimi o dünyalıq oldu. Buradan ora yıxıldı. Nə üçün? Arvat, zəng çaldı skoraya, skora da sağ olsun. Öldü. Yarım saatdan sonra, skora gələndən sonra Məsmə xala özünə gəldi. Həkil onun təpəsində, əcəb oldu ona. Aləm qarışdı bir-birinə, mən də çıxdım. Almışdı da mənim bacım qızı da, apardı saldı töylüyə. İnəyi vurdu, onu çolaq elədi, yazığı qoydu. O da gətirdim, tutdum qolundan gətirdim, gəldim anasının yanına. Olma, o məsələyə görə çağırsa məni. Əşi, mənim dərdim başqa deyə, dən bir dənə sənə çay verim. Sən Allah, hər bir çay gəldi. Diyan. Yoldan gəlmişəm, dilim ağzım quruyub. Can. Bilirsən, öz çağırmışam səni. Demək, axı, mənim iki dənə oğlum var da, özün bilirsən də. Aha. Birini ikisini də baş göz eləmək istəyirəm, ikisini də toyunu bir eləmək istəyirəm. Birincisi, yanında bir dənə qız gətirib, ürəyimcən döyür. Aha. Ay, Mamet. İstəyirəm, öz bacım qızını götürüm. Yazıqdır da. Ana, bat bacı, sən düz eləyirsən. Suafdır o qızı almaq. O, Məsmənin yetimi saxlama da onu. Hə. Amma sən yaxşı eləyirsən. Ona əcəb olur hələ. İndi istəyirəm də bacımın qızını alım. Yazıqdır da. Əlim həmişə şirinə qaçır, amma şəkərim var. Səni də hələ mənəm tutmaq olmur ki, çatmaq olmur sənə ki, dərdimi sənə deyim. İndi nə eləmək istəyirsən? Kişinin xəbəri var bu işdən? Əşi, kişi nə eləyirək? Kişi hamısını verir mənim əlimə. Deyir, özün bilərsən, bunun evin içində sən olacaqsan oynandı, mən olmayacam ki. O, yazıq bir söz demir ha. Ay, Mamet, istəyirəm bu qızları çağırım gəlsin. Aha. İkinci də özü tapı baxı, öz istədiyi deyir. Bilmirəm kimdir, kimdir. O, bizi bilirəm ki, bacım qızıdır, yaxşı qızdır. İşdi gücdü qızdır, yanımda olan deyib, yanımda böyüyəndir. İndi necə bilirsən, bunları imtihana eləyim, mən çağırım gəlsin. Görüm nədir, nədir də. Hə, aha, Nabat bacı. Sən də elə-belə imtihan edən deyilsən, mənə elə gəlir. Sənin imtihandan hər kişinin qızı çıxmayacaq. Ay, sənə qurban olum, mən ondan nə istəyirəm ki? Evinə yaxşı baxsın, təmizliyi olsun, yoldaşına yaxşı baxsın. Mənim istədiyim budur da. Mamet, birdən imtihan eləyərəm bunları. Kənd də bilirsən sözbazlıq da. Deyərlər ki, bu başdan bunları qeynanalıq eləyir, bunları özünü göstərir ki, bunları imtihana çağırır. Valla, mən desəm ki, Anabat bacı, belə eləmə, elə elə, amma yenə sən öz fikrindən dönən döyürsən. Mən başa düşəmirəm, mən nəyə çağırıbsan sən? İndi nə məsləhət edirsən mənə? Bilirsən, öz çağırmışam səni. Bu ikinci oğlan axı bir dənə kənddə qızı sevirir. Hansı? Yəni, görüm kişinin adı nə oldu? Hə, Muxtar deyirlər. Bizim kənddə. Hə. Bizim kənddə Muxtar. Bəlkə sən tanıyırsan. Muxa. Hə. Tanıyırsan. Onunla mənim atnaşıyam, yoxdur ailə ilə. O ailəni tanısa, Xırda xanım tanıyacaq. Çünki Xırda xanımın bilmədiyi şeyə qurt düşər. Ay, vay. Sən zəng elə Xırda xanıma, ondan məsləhət al. Əslində istədim iki sözü bir yerdə çağırırım. Zəng elədim ona, dedi qızdırmam qalxıb. Mən elə gəlir ki, sən ona zəng elə. Xırda xan bildi, Veskənd bildi. Yenə məsləhət yaxşı şeydə çağırdım səni. Biraz ürəyimə su səptim. Mən naxaqdan gəlmişəm, mən naxaqdan sağlıq. Ay, valla, otur bir sigan, çıx bir sigan. Çayı çörəyimdən yiyinə. Yox, sağ ol, Məsmə sarmışdı. Qonşu Məsmə. Hə. Bilmirəm, onun nə işi var. Yenə nə yiyib səni? Bu kəndin dərdi səri məni buraya xırtdaya yığıb. Məsmənin ipini üstündən atlanma, bəlaya düşərsən. Ada papağın qaldı. Hə, ay kişi, demişəm uşaqlara istədiklərini gətirsin də, görüm kimdir bunlar.
Biri səndə mənim bacım qızıdır. Bir də ki, bilmirəm kimi ilə tanış olub. Oğlanlar da ki, sakit. Görüm kimdir də bunlar da. Bəlkə ki, mənim ürəyimcə olmayacaq. Bilirsən ki, mən çox kaprizin adamam. Şükür Allaha. Vəziyyətimiz də şükür Allaha yaxşıdır. Görək də qoy gəlsinlər, görək. Kimdir bunlar? Hə. Yaxşı canım. İndi bir ezdən gələcəklər, sənə zəng eləyərəm. Gəlmişsiniz. Gəldim. Salam mələkim. Sizin üçün gəlmişəm. Tabikləndir. Yox, vaxt çiçəkdən almışam. Vay, soğuk ki. Gəl oğlum, gəl. Gəlin. Damaşını var orada, giyinəyəm. Qotu qoy bura. Gedin paltarlarınızı çıxardım. Gəlin, keçin, oturun. Gəl oğlum, gəl. Bəyəndiyin qız budur. Bəli, budur. Dur, gec çay gətir. Bu nə qızlı gətirib gəlmirsən? Elə bir konslagerdən qaçıb. Vaxtında sənə dedim, bacım qızını al gələn ki, bacı ki, qardaş. Bacanaq olardın qardaşınla. Yenə özümkidir, qanım bir, canım bir. Bilmirəm, nəcəbəti kimdir, nəsli kimdir. Getirmişsən. Başa düşürəm, nə olub, nə olub? İmkan verirsən danışmağa mənə. Öz bacın qızını sıramağa adam axtarsın. İmkan verirsən, bu ürəyimi boşaldım da. Mən deyirəm də, öz bacın qızını sıramağa adam axtarsın. Nə olub buna, yürkümün qızdır da. Ataların bir sözü var, elini yürküyüd, axsağını tut kinə. Tutdun da, sən də bacın qızını sıradın qardaşım. Nə olub ona? Hər şeyin sana əlacı var. Yürküm oğlandı sıramız. İndi hər şeyin əlacı var. Texnika böyüdüb, inkişaf edib. Aparalım, düzəltdirəm. Sənin xəbərin var ki, sənin bacın qızı bir dəvə boşanır. Açam. Özümə elə aparsam, amma göy bilmirsən. Boşanıb da. Hamı bilir ki, qovma əqrəbədə, bir dənə sən bilmirsən. Necə olur, mən bilmirəm, sən bilirsən. Mən bilirəm də. Boşanıb bir dəfə. Yazıq dövür, qardaş. Boşanıb? Hə. Boşanıb. Bəlkə bir deyərsən ki, mən boşamışam onu. Küyə bilmirsən, sən boşanmısan da onda. Mən onu demək istəmirdim. Üstümə adı qoyma günə. Sizə də düşəcəyərəm. Deyərlər ki, elə sən özün boşatdırmısan da onda. İndi mənə də qoymursan bu qızı alır. Boşatdıraram. Sırıysan mənə təzdən alırsın. Aparıblar qızı, inə yerinə də işlədirlər. Gelib, nə qədər inək sağar bu. Axırda inək də ona təpik atdı. Yazının ayağı şikəst oldu. Onu da düzəldərəm. Gələr mənim evimə düzəldərəm onu. Onun da əlacı var. Bir saatdir çay gözləyirəm, çay da yox. Gələr də, indi gətirir də. Vay, vay. Gördün? Qoyma deyir, sözün ağzından çıxsın. Çox sağ ol. Ağabbağdır ki bu çay. Özümüz dəmlədiyimiz çaydır. Mən eləmişdim, töküydüm. Bu harası ağdayım? Nə heykə kimi diyanmışsan yanımda, get meyvə gətir. Yavaş yıxılarsan indi. Buyurun. Evdə meyvəni belə gətirirlər. Get doğrat. Apar doğrat. Vay, vay. Qoy elə bir gəlsin bir evimizə, bir otursun. Gələndən başlamışsan çay gətir, meyvə gətir. Adə, belə sakit-sakit danışmayın. Sabah minəcəklər başlayın. Minmə, sən mənim qızdır. Qabağında bir sən olacaqsan. Böyüyün sözünə qulaq aç, oğlum. Yazıqam, mənim də iki dənə oğlum var. İstəyirəm, yaxşı gəlinlərim olsun. Ürəyim açılsın onları. Bir yerə gedəndə xəcəllər çəkməyin. Fəxr eləyim onlarına, ay balam, mən sənə görə danışıram. Bir böyüyün sözünə qulaq aç da. Mənim özümün xoşuma gəlir, mən bunu sevirəm də. Sən yaşayacaqsan, bəyəm bunu. Adə, sevənlərin gözü bağlı olur. Sən bəs hansını bəyənəcəksən, yaxşı, bunu qoyum, gedim başqasını. Bilirəm, onda da nəsə tapacaqsan. Ay Allah, bilmirəm, nə yeni bilər bu oğlana da. Gözləri bağlanıb da. İndi gələcək bacım qızı da, görəsən, gəlin necə olar. Dəyin, bacım qızı da hər necə olsa deyəcəksən, yaxşıdır, tanımıram. Birdən zəhərdən, zaftan... Sən onu pisliklərini deməsin. Bilmirəm, Vay, bu cavanlarla bacarmaq olmur da. Böyük sözünə qulaq açmırlar ki.
Sonra deyin, elə ki yıxılırlar, gəlirlər adamın üstünə. Ay mama, gəl dadıma çatkınar. Ə sən özün özünü bir quyuya salmamısan ki, mən sənə dadıma çatım. Buyurun. Ged, anam pişirdiyi tortu da gətir, gəl yenə. Bu qalınlıqda meyvə doğrayarlar. Alo, kimdir? Hə, salam mənim, salam, salam. Bir 15 dəqiqə, 15 dəqiqə gəldim. Hə, 15-20 dəqiqə çəkər, gəldim, gəldim. Hara gedirsən? Yox, mənim işim çıxdı. Hara gedirsən? Çağırdılar, mən işə çağırdılar. Tez gəl yenə. Mən gedim, gəl sənə maç edeyim, dayanayım. Son. Aman, aman, oradan yaxşı qızdır. Qalsın sən Allah xətrinə deyim. Axşam gəlib götürəcəm. Sağ ol. Vay, vay, vay. Uşağımı dəli divan edib salıb çöllər. Ged otur orada. Əyləş orada. Aa, bu qapı niyə açıq qalıb, ay xala? Salam, xala. Xalanın ürəyi, həyatı. Xoş gəlmişsən. Ay qızım, xoş gəlmişsən. Aaa, təzə qulluqçu götürmüsən? Az gələcək qeynin arvadıdır. Gəl otur yanımda. Nə gündədir bu? Danışma. Otur. Qoyun bunu bura. Necəsən xala? Sən necəsən ay qızım? Çoxdan görünmürsən mənim balam. Hə, canım başım. Gəlin belə olar, gözəl göyçür. Qurban olaram özüm kinə. Görürəm acından. Qurban olaram özüm kinə. Ne kızım, yiyin mamanın gözünü. Ne tatlı da. Özüm şirin sen. Az yok iyi. İyi, bu getirip geldim. Ya olur mu? Ne kadar şirin ya. Ellerine bir iş gelir ki. Vay vay vay. Atlarını arvadı koyular. Kala sana kurbanım, ad günüm gel, ne almışsın bana? Her şeyi ben hoşlanmıram axı. Sənə qəşən sürpriz edəcəyəm, səsini çıxarmaya heç kim görməsə, bilməsinə. Mən hər şeyi xoşlamıram da, özüm bilirsən qurban. Ürəyim istəyən olsun. Ay qız, gel bir dənə çay gətir, gəl. Dövbə, ağzım qurudu əsərdən, yanır cigərim. Az çay deyirəm, bir saata gətirir, gəlir. Yaxşı. Meyvə deyirəm, bir saata gətirir. Nə olacaq bunun ağırı? Deyirəm, gözünə döndüyün, deyib adam tapıb da. Nədir var mı? Nədir, qulluqçı yoxşuyur. Qulluqçı yoxşuyur. Dəli divan olur mu onun dərdində? Amarıq skelet, zəhləm gedir arıq adamın, ona bax. O qurulmuş, ay Allah. Buyurun. Bunu zəhmət olmasın, götürün mən. Ya görmə, bilirsən də, ay qızım, ay qızım. Bilirsən də, toyu hazırlaşıram da məndə. Özüm üçün qurban olaram. Məlim tutmuşam, rəqs məlimi. Öyrədir mənə rəqsi. Mən gəlir oğlanı asıyam, axı qəşən görünüm oradan. Qoy görsünə ki, oğlan ağzı sambanlıdır. Düzdür, düzdür valla. İndi belə də, bilmirəm də, siz nə inəcəksiniz orada, necə oynayacaqsınız. Gəlsənə bir dənə, durun bir dənə mənim qabağımda oynayayım, birim oynamaq vuzu görün mən sözüm. Mən bir dənə mahnı yazdırmışam. Can, sən üçün. Xala qurban. Nə qədər pul tökmüşəm ona, bəstələtdirmişəm, eləmişəm. Orada deyərsən qayınanam ki, qayınanam təbə, əlbəttə elə deyəcəm. Qoyan bilsin, biz necə mehrimən var. Əlbəttə ki, bu bursu partlasın elə. İndi belədir də, durun bir hər öz bir dənə oynayın, görürsünüz necə oynuyorsunuz? Ha?
Şey oynamaq döyürü, şərt odur ki, qaynanaya mahnı oxumaq lazımdır. İndi oxuyaram, görərsən. Gözəl balam, mənim yaraşıqlı balam. Can qızım, ged otur mənim balam. Çox sağ ol. Gördün, gözümə su al yenə. Oxumaq belə olur, ey.
Dur sən də görüm nə inəcəksən. Görüm nə oxuyacaqsan mənim üçün. Qızım, get bacıma deyən hazırlaşsın. Hələ bilmək olmaz, mən bunu alacaqım, almayacaqım. Bacım çoxdan hazır deyir, sənə qurban olaraq. Bunu rədd elə çıxsın, geçsin. Belə bir yabırçılıq olan hala. Bu yabırçı adam deyir, mənim ondan gözüm su içmədi. Mən gedim, qurban, zəng eləyəcəm. Əlbəttə özümüz... Yola salım sənə, özü gəlsən. Yox, mən gedirəm, özüm. Bir dəkim sənə... Özündən bu qeyd o, əsəbləşdirmə gedən özü. Qurban olaram sənə. Sağ ol. Ged mənim balam, gel işi və qurban olum sənə. Sağ ol, xala, sağ ol. Gel doktor. Salam Melekim. Bismillah. Kapıda böyle bağlamışsan ki elə bir neşin adı kurulmursan üstüne. Salam Melekim tezden. Aleyküm salam. Ay Fatma. Gelmişim yanıma. İki günü bir ders. Dəqiqə. Fatma nədir? Min dəfə demişəm ki sən ay qonşu mənə Fatma demə. Ay Fatma. Ay salam. İki gündür gəlmişəm. Öyrənə bilmirəm. Sən Allah tezləşdirmə onu. Vaxtım da yoxdur. İşim gücüm çoxdur. Başa düşmə, iki günü gəlsən deyirsən ki, tezləşdir bunu, öyrənə bilər. Sənin günü, əlində, iki günü sənin əlində nədir? Ay Fatimə, bir dənə sənə söz deyim. Bir görəm. Məndə nəsə çatmır. Belə, nə olur, bilmirəm, nə olur? İşlərimi görməyə çatdıra bilmirəm. Ya nədirsə, bəlkə deyirəm gənə, bir-iki saat mənə məşğul olasam, bəlkə mən bir şeymişim, bir sənə dost düşmən çox deyək, mən içəri girəndə, isimlər qaynana gəlir. Aha. Gəlinlərdən seçilməyim. Hamısının ağzı gözü qalsın məndə. Sizinlər bəhbə. Yazıq gəlinləri. Əcəb gəlin. Hələ gəlin gətirməmişsən. Artıq uca özün üçün qurumusan ki, qaynana gəlindən seçilməsin. Xeyir ola. Aa, sən nə danışırsan? Dost var, düşmən var. Nə olsun? Sən nə danışırsan, sən? Bütün əsəblərini oynadırsan, sən mənim. Heç sevmirəm mən. İnşallah mən də qaynana olacağım, amma mən belə qaynana olmam. Az iki dənə gəlin almışam.
İstəyirəm onların yanında qəşən görünüm də. Nə olub sənə? Kukla kimi nabatsan. Bayra çıxanda hamı sənə baxır. Bəh-bəh deyir. Bütün qonşular deyir ki, buna bax, ətin yerində, bir-iki adam desə, dərin yerində, saçın yerində. Ürəyim açılardı da, sən mənə belə duh verdin, belə stimul verdin, yaşamalı. Bəs mən sənə iki gündə duh verirəm. Qədrimi bilmirsən. Balalarımın toyudur. İnşallah, Allah xoşbaxt eləsin. De görüm, nə öyrəncindir? Mənə qəşəng-qəşəng, rəqslər öyrət ki, mən içəri girəndə, desinlər, bəh-bəh-bəh, gör kim gəlir. De görüm. Mən sənə bağışladığım... Gəlin qeynadan seçilmir, qeynana gəlindən seçilmir. Mən sənə bağışladığım paltarı saxlamısan. Gətirmişsən paltarı. Gətirmişəm, özümlə bayırda da qoymuşam ora. Buradadır. Giyinəcəyəm əri. Onu da belə eləm. Get giyin. Gir məşqə. Mən də gəlirəm. Yaxşı? Orada məndən başqa məşq eləyən olacaq? Yoxsa adam var orada oynamağa? İki gündə necə gəlmirsən? Uşaqlarla gəlmirsən? Bu gün də elə olacaq da. Get giyin. Başqa sənin üçün necə? Yenə uşaqlarına gedib görəcəyəm də. Bən necə? Özür istəməmsin uşaqlarına. Elə mən bunu seçmişəm. Demişəm, gəl uşaqlarına oyna. Get ki, get. Yaxşı, nöş istəyirsən, dayı. Əsəbləşmirəm, yox. Mən sənə söz dedim, benim istəmək üçün dedim. Yox. Onda paltalarım qalsın, burada şumkam qalsın. Yaxşı, qalsın. Əmanətdir ya, əbili. Narahat olma. Ay Allah, sənə qurban. Hay, hay, buna bax da. Yaşına bax, başına bax. Mənə deyir ki, gəlinlərinə seçilmir. Elə bir bu ərə gedir. Hələ də gəlib mənə deyir ki, məni deyir, uşaqlarına sal, balacılarla oynayayım. Sonra deyir ki, aa, mənə balacılara niyə salmışsın, gözlüdürmü sən də mənə də? Nə var? Bax, uşaqlar necə çıxacaq, sən də belə çıxacaqsan. Yaxşı. Amma görəm, belə pis deyilsən. Yaxşısın. Mənə elə öyrədi gələn ki, mənim orada gəlinlərim var, sonra toya çoxlu cəmaat gələcək. Mən birinci görünümdə, hamısın gözü qalsın məndə. Yaxşı. Elə öyrədi ilə ki, hamısı belə mətər qalsın mənə. Yaxşı, narahat olma. Ver o musiqini. Çik, çik. Əli, çik, çik. Çik, qabaqda. Gəl qabağa. Dala. Qabağa. Dala. Belə istəmirəm. Bax, görürsən bu stanoku. Mən balet oynayıram bəyə. Bəs sənin bədənin açılmalıdır. Hə. Nətər oynayacaqsan? Hə, bəli. Bu oyunla elə ibarət... Bir dənə bunu bilirsən. Bir dənə qəşən orada oyun havası qoy şalako. Oynayasan. Bilirsən nə oynayıram. Ver şalakonu görürüm. Müsibət. Qoy görüm, nə inəyərəm, nə bəhanə gətirərəm. O da bir sən nədir, adamı göydə oxuyur. Görüm, indi necə bəhanə gətirərəm olsun. Yaxşı, danışarıq birazdan. Oldu hələlik. Mən də bunu heç sürə yola gətirə bilmirəm. Məmizə olacaq. Görüm, nə inirəm də. Əlabbas da qaldırıb qoyucu özünü dağ başına. Gedim, görüm, nə inirəm. Sonra söylədim ki, bahar da sənə bir dəstə bağlaram yaz güllərindən. Budur yola salıb qarlı qışına, sənin görüşünə gəlmişəm yenə, gəlmişəm yenə, gəlmişəm yenə, sənin görüşünə gəlmişəm yenə, sənin görüşünə gəlmişəm. Vay! Dayı qızı, xeyr ola. Xeyr ola, salam dayı qızı. Salam, salam. Xeyr ola deyəndə ki, gəlmişəm də. Neynisən, necəsən? Salam açılırdı, salam açılırdı, hər şey. Heç naraziyam səndən, yaman. Nə olub, nə olub, nə olub, gəlmə. Çox naraziyam da. Belə qohumlu bula, sən mən əsəblərimlə oynayırsan. Niyə görə? Heç musiqiçilər hamısı narazıdır səndən. Pullarını kəsmirsən musiqiçilərin, hamısı gəlirlər üstümə. Pullarını kəsmişəm ki, əvvəla... Deməli, onlardan mənə nə var? Da, yəni ki... Necə səndə nə var? Sən müşahidə ediblər də. Müşahidə ediblər ki, onlar özləri üçün çalıb, rəqslər çalıblar, cəmaatı oynadıblar. Sən oxuyanda kim çalırdı? Mən oxuyuram, kompüteri
açıram kompüterdə, bütün o minuslar var. Onu ilə canlı oxuyuram cəmaat üçün. Birincisi, ikincisi də mən rəhbərəm də. Bir yerdə pul kazanırsınız. İkincisi də mən bu ansamın rəhbəriyəm. Yox, bir yerdə pul kazanırsınızsa belə olmaz da. Yox. Düzgünlük olmaz. Sən də bir istəyirsən ki, nə pul gəldi bir yerdə bölüşdürməliyik, atamalı kimi. Biraz halallıq olsun da. Ay, dayı qızı, neçə illərdir səni tanıyıram. Xasiyyətimə də bələrəm. Deməli, nəsə lazımdır sənə. Bir şey olanda, bir işin düşəndə bir adama baxmırsan, qohumdur, tanışdır, qoşudur. Birbaşa deyirsən, sözdə adama oxşayırsan, de gəlsin. Bir dəqiqə deyəm, Əl Abbas, mən buranın müdürüyəm. Mən səni burada sintezator, ionika çalırdım. Təbii. Gətirdim səni, elədim müğənni. Hə, vır başıma indi, vır təpəmə. Yox, hə, bir dəqiqə deyəm. Qəşəng də musiqiçilər vermişəm sənə. Düzdür. Sənin adımı batırmışam bıçağa. Neçə illərdir müştəri yığıram, klient yığıram, zal doluyum, maşallah. Mən də sənə qəşəng toylara deyirəm ki, bizim belə bir Əl Abbas adında müğənnimizə toy etmişkən, yaxşı yerinə düşdü. Qızın toyudur. Ha, bilirdim də, bilirdim də, sözlü adam oxşuysan. Qızın toyunu da... Daha özrü dağ başına qoyma. Gəl qızın toyunu yola ver, bütün qohumlar da sənə istəyir. Baxma da, hamısının dilini sən bilirsən. Gəl qızın toyunu yola ver. Mən hazır, həməşəki kimi mən hazır. Amma əlim cibində olsun. Burada da pul istəyirsən. Pulsuz şey olar. Pulsuz deyəndə ki, əlbəttə olar. Adama bir hörmət, dəybağ var ya qonşumuz. Klip də çəkdirir, yaxşı da müğənnidir. Deyərəm, gələr, sökər ya toyu. Pulsuz bir köpü də pul almaz. Ucuz ətin məsələsini bilirsən də. Ucuz deyəndə ki, qəşəng oxuyur da. Dayı qızı. Bəs qovumlar, qovum əhərəbə deməz ki, Əl Abbas ağır, nə deyəcəksən? Bəs mən nə deyirəm? Bəs mən də deyirəm, gəl gələn, qovumlar da görsün orada səni. Bəs mən də ona görə deyirəm də. Yaxşı, sənə görə gələrəm, sənə görə gələrəm. Yaxşı, arxaya nə oram sənə, məndən vaxtı gözlə. Oldu. Vaxtı deyəcəm sənə, oldu. Sənə görə gələrəm. Hünərim var, gəlmə, mənə də Yasəmən deyərlər. Gəl, ay qızım, gəl mənim gözümün işığı. Rəxsi. Allah bəd nəzərdən saxlasın bunları, ikisini birdən. Allah pis adamlardan qorusun mənim gəlinlərimi. Qızım, otur mənim balam, otur. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Ayağınız şükürlü olsun, ay qızım. Ay qızım, ayağınız şükürlü olsun. Xala qaynım arvadı budur. Hə, qızım, həl mənim balam. Onlar baxın. Allah sizi mehriban eləsin. Aç görək, aç görək. Aaa, ne oldu? Bismillah, bu neydi başıma gəldi? Ola bilməz. Ola bilməz. Yox. Bu neydi? Bunu da ələ versəydim, canım dincələrdi. Yenə Allah razı olsun bacımla. Bacım bir nərgizə aldı, bir nişanladı. Sənə də versəydim ələ, sən bu telefondan nə qədər əl çəkməyəcəksən. Ay, qızıl gül, oturacaqsan, qartıracaqsan evdə. Vay, əl çək telefondan, otur sakit. Ay, mama, ay, bir dənə yuxu görmüşəm. Nə yuxusu, Allah xeyri calasın. Xala gildiydi. Hə. Xala gəldi, bir dənə... Gəlini gətirib deyir ki, bu sənin qaynının arvadıdır, bax. Yaxşı. Mən də yaxınlaşdım. Mama, siz danışın. Deyən də, bir dəqiqədə. Telefona bax. Bir dəqiqə deyən də, otur qızım, bacın söhbət edin. Götürdüm elə, götürdüm bunun gəlinin başını belə, fatanı belə qalxızanda, kimi görsəm yaxşıdır. Kimi? Cənazə qaynanamı. Nə danışırsan, məsməni? Hə, məsməni. Qurban olum, dur ged bir dənə çay gətir, boğazım qurub, səhərdən yaxşı ki, ay Allah, yuxuymuş. Elə bildim, həyatda da, ay Allah, dedim, gən o cəhənnəmin içinə düşmüşəm. Öldüm, ölümdən qayıtdım, inan. Mənim günümə bax da, bunları niyə ərköyüm böyüdüm, hamısı taxsırlar məndədir. Deyə, indi o deyir, çay ver mənə, bu deyir, bunu elə ginə. Bunlarla bacara bilmirəm, mən bacara bilmirəm. Mənim gözəl qızlarım, eşidirsiniz mənim. Mənim rəhmətli anam deyərdi ki, nəyi də bildiniz, bilmədiniz, deyin ki, bilirik.
Kızım, ben öyle eledim de bəs. Sen bana dedin ki, getdin bilmediğin şeyde yalandan boynunu al, bilirəm. Ben de geldim oraya, kaynanan mənə qayıtdı, dedi ki, inə sağa bilirsən. Dedim ki, hə, sağa bilirəm. Getdim, girdim töləyə. Sənə dedim, bəlkə töləyə girdim. Bir də gözümü açtım ki, xəstəxanadayım. Sənə dedim ki, töləyə, inə sağa. Sən deyirsən de, elə ben mənə də. Ev işlərini deyirəm. Ev işlərini de deyirəm. Sən nə danışırsan, sən ərə get, yaxşı ki xalam, yaxşı ki xalama yalvarmışam, mama ki bunu alsın. Gün mən gedirəm. Heç xalam oğlu başqasını istəyir, mən yalvarmışam ki yaxşı, bu çəpi bacımdı, yaxşı, alsın. Bacımdı, mənə bağlı qızlar. Ay Allah, necə onun əlindən yanıram, Toyda danışdım da. Hə? Hə, Əl Abbası danışdım toya. Əl Abbasından zəhləm gedir mənim. Yox kızım, elə demək ilə, nə qədər olmasa qohumdur, bibi oğludur, ona görə, həm də qaynanın çoxsudur. Qaynanın çoxsu mənə dedi ki, o olsun, yoxsa belə... Mən onu istəmirəm də, o aparan toyda həmsə dava qırğın düşür. Heç nə olmaz. Yox, özdə ki, bir də xala istəyir ona. Hə, mənə dedi ki, elə gələ gələ olmasın. Sən nə işitmişəm mən? Nə işitmişəm? Güyə. Əl Abbasın xalama xoşu gəlb olaq, nəsə? Siz eləmə ginə. Doğrudan olun. Gidər çatar qulağına, olsun. Nə çatar, kim deyəcək, bu deyəcək? Özü kim onun toyuna, bəybala yaxşı deyiləm onun toyuna. Ay qız, bunun toyu sənin toyun nədir? Sizin toyu bir gündə olacaq. Mən istəmirəm onunla mənim toyum bir olacaq. Yo, yo, yo. Bir yerdə olacaq. Nə istəmirsən, Bir yerdə olacaq. Getdim, yalvardım, xalaya. Yox, mama. Mən xalam oğluna ərə getmirəm. Qurtardı. Sənin minnətin olsun, xalan oğluna ərə getmirəm. Nə deməkdir? Bütün günü gözləri çəpləşib, telefonla oynamaqdan gözləri çəpləşib. Yaxşı eləyirəm, sənə nə var? Xalam, yalvardım xalaya ki, səni alsın. Yekə arvadlı bütün gün özü cavan qız kimi aparır. Rəqsə gedir, aerobikaya gedir, elə bir nə olubdur. Bir mamama baxsın da, bütün gün yemək pişirir, bizə baxır. O da yemək də pişirir. Öyrənsin də. Xalama qurban olum, xalam. Mama, vecil alma, mama. Sən nə? Mama, vecil alma. Mama, sən də özgürək tuturur xalanın adı gələn kimi. Nə deyib, xalam ağıl qızları alıb gəlin elədi. Məni kim idi alın? Can kaynana, köşk diyek her zaman sen mene can kaynana, men sene can kaynana. Gözəl balam, mənim yaraşıqlı balam. Can qızım, ged otur mənim balam. Çox sağ ol. Gördün, gözümə su al yenə. Oxumaq belə olur, Dur sən də görüm nə inəcəksən. Görüm nə oxuyacaqsan mənim üçün. Vaxt var idi,
Kızım git bacıma deyin hazırlaşsın. Hele bilmek olmaz, ben bunu alacağım, almayacağım. Bacım çoktan hazır değil, sana kurban olurum. Bunu reddele çıksın geçsin. Böyle bir yağburçu olan hala. Bu bir yağburçu adam değil mi? Hem ondan gözüm su içmedi. Ben gideyim kurban, sen geleceğim. Elbette özünüz. Yola salım sen. Yok yok yok, ben gidiyorum hocam. Bir dakika sen. Özünden mığayet o, əsəbləşdirmə gidən özü. Git kurban olurum sənə. Sağ ol. Git mənim balam, gel işi və kurban olurum sənə. Sağ ol hala, sağ ol. Gel otur. Salam Melekim. Ay bismillah. Kapı da böyle bağlamışsan ki öyle bir neşe tıkılmırsan üstüne. Salam Melekim teyze. Aleyküm salam. Ay Fatma. Gelmişim yanıma. İki gün bir dakika. Fatma nedir? Miyinde be demişim ki sen ay konuş, bana Fatma deme. Ay Fatma. Ay salam. İki günde gelmişim. Öğrenebilirim. Sanalla tezleştirme onayı, vaktim de yoktu. İşim gücüm çoktu. Başa düşme. İki günü gelsen desen ki tezleştir bunu, öğrenebilirim. İki günü dinlemezsin. Sen elinde ne de? Ay Fatma, bir tane sana söz demeyeyim. Bir görürüm. Mende nesil çatmıyor. Böyle... Ne olur, ne olur? İşlerimi görmeye çatdırabilirim. Ya ne deyse, belki deyirəm gene... Bir iki saat benimle meşgul olasam... Belki ben bir şeymişim. Bir sene dost düşmen çok diye. Ben içeri girende... İsimler kaynana gelir. Aha. Gelinlerden seçilmeyeyim. Hamısın ağzı gözü kalsın bende. Yazık gelinlerin. Ecep gelin. Hele gelin getirmemişsen artık uca özün için kurumusan ki kayınana gelinden seçilmesin hayır ola. Aa sen ne danışırsan? Dost var düşmen var. Ne olsun? Sen ne danışırsan ey sen? Bütün eseblerini oynadırsan ey sen benim. Hiç sevmirem ben. İnşallah ben de kayınan olacağım ama ben böyle kayınan olmam. Az iki tane gelin almışam. İsteyirim onların yanında alıp kaşan görünüm de. Ne olup sana? Kukla kimi nabatsan. Bayra çıkanda hamı sana bakır. Bəh bəh deyir. Bütün qonşulardır ki buna bax. Ətin yerində, bir kişidən adam desə nə olardı? Saçın yerində. Ürəyim açılardı da. Sən mənə belə duh verdin, belə stimul verdin yaşamağa. Bəs mən sənə iki gündə duh verirəm. Balalarım. Qədrimi bilmirsən. Balalarımın toyu deyə. İnşallah. Allah xoşbaxt eləsin. De görüm, nə öyrəncindir? Mənə qəşəng-qəşəng rəqslər öyrət ki mən. İçəri girəndə desinlər, bəh, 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 gör kim gəlir. Bir görüm, mən sənə bağışladığım... Gəlin qeynalan seçilmir, qeynana gəlindən seçilmir. Mən sənə bağışladığım paltarı saxlamısan. Gətirmişsən paltarı. Gətirmişəm, özümlə bayırda da qoymuşam ora. Buradadır. Giyinəcəyəm əri. Onu da belə elə. Get giyin. Gir məşqə. Mən də gəlirəm. Yaxşı? Orada məndən başqa məşq eləyən olacaq? Yoxsa adam var mı orada oynamağa? İki gündə necə gəlmirsən? Uşaqlarla gəlmirsən? Bu gün də elə olacaq da. Get giyin. Başqa sənin üçün neyəcəm? Yenə uşaqlarına gedib görəcəm də. Bən necə? Özür istəməmsin uşaqlardan. Elim mən bunu seçmişəm. Demişəm, gəl uşaqlarla oyna. Get ki, get. Yaxşı, nöşü istəyirsən dayı. Əsəbləşmə, yox. Mən sənə söz dedim, benim istənmək üçün dedim. Yox, yox, yox. Onda paltalarım qalsın burada, sumkam qalsın. Yaxşı, qalsın. Əmanətdir ya, əbili. Narahat olma. Ay Allah, sənə qurban. Hay, hay. Buna bax da. Yaşına bax, başına bax. Mənə deyir ki, gəlinlərinə seçilmir. Elimi bu ərə gedir. Hələ də gəlin mənə deyir ki, məni deyir, uşaqlarla sal, balacılarla oynayayım. Sonra deyir ki, aa, məni balacılara niyə salmışsan, gözlüdür sən də mənə də. Nə var? Bax, uşaqlar necə çıxacaq, sən də belə çıxacaqsan. Yaxşı. Amma görürəm, belə pis deyilsən. Yaxşısın. Mənə elə öyrədi ki, mənim orada gəlinlərim var, sonra toya çoxlu cəmaat gələcək. Mən birinci görünüm, də hamısın gözü qalsın məndə. Yaxşı. Elə öyrədi ki, hamısı, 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 belə mətər qalsın mənə. Yaxşı, narahat olma. Ver o musiqini. Çik, çik. Əli, çik, çik. Çik, qabaqda. Gəl qabağa. Dala. Qabağa. Dala. Belə istəmirəm. Bax, görürsən bu stanoku. Mən balet oynayıram bəyə. Ah, bəs sənin bədənin açılmalıdır. Hə. Nətər oynayacaqsan? Hə, bəli. Bu oyunla elə ibarət... Bir dənə bunu bilirsən. Bir dənə qəşən orada oyun havası qoy şalako. Oynayasan. Bilirsən nə oynayıram. Ver şalakonu görürüm. Müsibət. Qoy görüm nə edərəm, nə bahana gətirərəm.
O da bilsən nədir, adamı göydə oxuyur. Görüm indi necə bəhanə gətirərəm olsun. Yaxşı danışarıq birazdan. Oldu hələlik. Mən də bunu heç cürə yola gətirə bilmirəm. Məmnizə olacaq. Görüm nə indirəm də. Əlapas da qaldırıb qoyucu özünü dağ başına. Gedim görüm nə indirəm. Sonra söylədim ki, bahar desənə bir dəstə bağlaram yaz güllərindən. Budur yola salıb qarlı qışınə, sənin görüşünə gəlmişəm yenə, gəlmişəm yenə, gəlmişəm yenə, sənin görüşünə gəlmişəm yenə, sənin görüşünə gəlmişəm. Vay! Dayı qızı xeyr ola. Xeyr ola, salam dayı qızı. Salam, salam. Xeyr ola deyəndə ki, gəlmişəm də. Neynisən, necəsən? Yox, salamatçılıqdır, salamatçılıqdır, hər şey. Heç narazıyam səndən yaman. Nə olur, nə olur, nə olur, gəl. Çox narazıyam da. Belə qohumluq ola, sən mənim əsəblərimlə oynayırsan. Niyə görə? Heç musiqiçilər hamısı narazıdır səndən. Pullarını kəsmirsən musiqiçilərin, hamısı gəlirlər üstümə. Pulları kəsmişəm ki, əvvəla... Deməli, onlardan mənə nə var? Da, yəni ki... Necə sənə onlar... nə var? Sən müşahidə ediblər də. Müşahidə ediblər ki, yo, onlar özləri üçün çalıb, rəqslər çalıblar, cəmatı oynadıblar. Onların... Bəs sən oxuyanda kim çalırdı? Mən oxuyuram, kompüteri açıram, kompüterdə bütün o minuslar var. Onu ilə canlı oxuyuram cəmat üçün. Birincisi, ikincisi də mən rəhbərəm də. Bir yerdə pul kazanırsınız. İkincisi də mən bu ansamın rəhbəriyəm. Yo, bir yerdə pul kazanırsınızsa belə olmaz da. Yo, düzgünlük olmaz. Sən demək istəyirsən ki, nə pul gəldi bir yerdə bölüşdürməliyik, atamalı kimi. Nəsə halallıq olsun da. Ay, dayı qızı, neçə illərdir səni tanıyıram. Xasiyyətimə də bələrəm. Demənə nəsə lazımdır sənə. Bir şey olanda, bir işin düşəndə bir adama baxmırsan, qohumdur, tanışdır, qoşudur. Birbaşa deyirsən, sözdə adama oxşuyursan, de gəlsin. Bir deyək edəyəm. Əl Abbas, mən buranın müdürüyəm. Mən səni burada sintizator, ionika çalırdım. Gətirdim səni, elədim müğənni. Vır başıma indi, vır təpəmə. Yox, sözünlə dedi. Qəşəng də musiqiçilər vermişəm sənə. Sən adımı batırmışam bıçağa. Neçə illərdir müştəri yığıram, klient yığıram, zal doluyum, maşallah. Mən də sənə qəşəng toylara deyirəm ki, bizim belə bir Əl Abbas adında müğənnimizə toy etmiş ki, yaxşı yerinə düşdü. Qızın toyudur. Bilirdim də, bilirdim də, sözü adım oxşuysan. Qızın toyunu da... Daha özrü dağ başına qoyma. Gəl qızın toyunu yola verir, bütün qohumlar da səhəs deyir. Baxma da, hamısının dilini sən bilirsən. Gəl qızın toyunu yola verir. Mən hazır, həmən şəkil kimi mən hazır. Amma əlim cübündə olsun da. Burada da pul istəyirsən. Pulsuz şey olar. Pulsuz deyəndə ki, əlbəttə olar. Adama bir hörmət, bəybə var ya qonşumuz. Klipdə çəkdirir. Yaxşı da müğənnidir. Deyirəm, gözünə döndüyüm deyib adam tapıb da. Nədir var mı? Nədir, qoruqçı yoxşuyur. Dəli divan olum onun qərbində. Amma arıq skelet, zəhləm gedir arıq adamın. Ona bax, o qurulmuş. Ay Allah! Bunu zəhmət olmasın, götürün mən. Deyən, görüm, bilirsən də, ay qızım, ay qızım. Bilirsən də, toyu hazırlaşıram da mən də. Özüm üçün məlim tutmuşam, rəqs məlimi. Öylədir mənə rəqsi. Mən gəlir oğlanı Asiya, baxı, qəşən görünüm orada. Qoy görsün ki, oğlan ağzı sambanlıdır. Düzdür, düzdür vallaha. İndi belə də, bilmirəm də, siz nə inəcəksiniz orada, necə oynayacaqsınız? Gəlsənə bir dənə, durun bir dənə mənim qabağımda oynayayım, birim oynamağınızı görün mən sözünü. Mən bir dənə mahnı yazdırmışam. Can, sən üçün. Xala qurban. Nə qədər pul tökmüşəm ona, bəstələtdirmişəm, eləmişəm. Orada deyərsən qayınanam üçün yazılmışam. Qayınanam təbə, əlbəttə elə deyəcəm. Qoy hamısı eşitsin. Qoyan bilsin, biz necə mehir. Düşmən var. Əlbəttə ki, bu bursu partlasın elə. İndi belədir də, durun bir hər öz bir dənə oynayayım, görüm siz necə oynuyorsunuz? Ha?
şərt. Qəşəng oynamaq da öyrə. Şərt odur ki, qaynanaya mahnı oxumaq lazımdır. İndi oxuyaram görərsən. Elə qağama görə, dədəmə görə mən heç kim avur qalmışam öydə. Hayır, məni qocaldı püskünlərə qoymuşam. Keçən dəfə xırda xanımla getdik, aldıq, gətirdik. Bu, nə ağır kitablar xırda xanım xala. Bu da sənin təzə gəlini. Bu. Ana. Bu kəndin dərdi səri məni öldürüb. Bir iş olanda çağırırlar, Mamet gəl. Mamet yetim neynəsin? Bir parmaqları qanadı. Mamet orada olmalıdır. Salam əleyküm. İşimi gücümü atmışam, səni gözləyirəm. Gəl çıx da. Valla özümdə evdə o qədər problemim var. 40 dəyə qədər bu cəmaatın, bu kəndə problemi məni öldürür. Sən də bilirsən, mən sənsiz eləmirəm. Sənin xətrini çox istəyirəm, ona görə gəldim. Gəl, xoş gəlmişsən. Yenə sən Allah, nə olur. Gəl, görüm, başıma görə nə gəlib, bura gəl. Gəl, görüm. Adı eşitmişəm, məsməyin yetimi gənə bir dənə qara qız getirib gəlib özü üçün. Xəbərin var, nə oldu? Nə oldu? Heç, gözlədik, oğlu gəlsin, oğul da gəldi, yanında qəhrəmanını gətirdi. O qara qızı? O qara qızı. Gəldi, bunu Məsmə xala görən kimi o dünyalıq oldu. Buradan ora yıxıldı. Nə üçün? Arvat, zəng çaldı skoraya, skora da sağ olsun. Öldü. Yarım saatdan sonra, skora gələndən sonra Məsmə xala özünə gəldi. Həkil onun təpəsində, əcəb olur ona. Aləm qarışdı bir-birinə, mən də çıxdım. Almışdı da mənim bacım qızı da, apardı saldı töylüyə. İnəyi vurdu, onu çolaq elədi, yazığı qoydu. O da gətirdim, tutdum qolundan gətirdim, gəldim anasının yanına. Olma, o məsələyə görə çağırsan məni. Əşi, mənim dərdim başqa, deyədən bir dənə sənə çay verin. Sən Allah, hər bir çay gəl. Diyan. Yoldan gəlmişəm, dilim ağzım quruyub. Can. Bilirsən, öz çağırmışam səni. Demək, axı, mənim iki dənə oğlum var da, özüm bilirsən də. Aha. İkisini də baş göz eləmək istəyirəm, ikisini də toyunu bir eləmək istəyirəm. Birincisi, yanında bir dənə qız getirib, ürəyim cəndör. Aha. Ay, Mamet. İstəyirəm, öz bacım qızını götürüm. Yazıqdır da. Ana bat, bacı, sən düz eləyirsən. Suaf da o qızı almaq. O, Məsmənin yetimi saxlama da onu. Hə. Amma sən yaxşı eləyirsən.
Ona əcəb olur elə. İndi istəyirəm də bacımın qızını alım. Yazıqdır da. Əlim həmişə şirinə qaçır, amma şəkərim var. Sənə də hələ mənəm tutmaq olmur ki, çatmaq olmur sənə ki, dərdimi sənə deyim. İndi nə eləmək istəyirsən? Kişinin xəbəri var bu işdən? Əşi, kişi nə eləyirək? Kişi hamısını verir mənim əlimə. Deyir, özün bilərsən, bunun evin içində sən olacaqsan oynandı, mən olmayacam ki. O, yazıq bir söz demir ha. Ay, Mamet, istəyirəm bu qızları çağırım gəlsin. Aha. İkinci də özü tapı baxı, özü istədiyi deyir. Bilmirəm kimdir, kimdir. O, birisi bilirəm ki, bacım qızıdır, yaxşı qızdır. İşli güclü qızdır, yanımda olan deyib, yanımda böyüyən deyib. İndi necə bilirsən, bunları imtihana eləyim, mən çağırım gəlsin. Görüm nədir, nədir də. Hə, aha, Nabat bacı. Sən də elə belə imtihan edən deyilsən, mən elə gəlir. Sənin imtihandan hər kişinin qızı çıxmayacaq. Ay, sənə qurban olum, mən ondan nə istəyirəm ki? Evinə yaxşı baxsın, təmizliyi olsun, yoldaşına yaxşı baxsın. Mənim istədiyim budur da. Mamet, birdən imtihan eləyərəm bunları. Kənd də bilirsən sözbazlıq da. Deyərlər ki, bu başdan bunları qeynanalıq eləyir, bunları özünü göstərir ki, bunları imtihana çağırır. Vallahi mən desəm ki, Anabat bacı, belə eləmə, elə elə, amma yenə sən öz fikrindən dönən döyürsən. Mən başa düşəmirəm, mən nəyə çağırıbsan sən? İndi nə məsləhət edirsən mənə? Bilirsən, nə çağırmışam səni? Bu ikinci oğlan axı bir dənə kənddə qızı sevirir. Hansı? Deyən görüm kişinin adı nə oldu? Hə, Muxtar deyirlər. Bizim kənddə. Hə. Bizim kənddə. Bilim, bəlkə sən tanıyırsan. Muxa. Hə. Tanıyırsan. Onunla mənim atnaşıyam, yox, duali ilə. O ailəni tanısa, Xırda xanım tanıyacaq. Çünki Xırda xanımın bilmədiyi şeyə qurt düşər. Vay, vay, vay. Sən zəng elə Xırda xanıma, ondan məsləhət al. Əslində istədim iki sözü bir yerdə çağırırım. Zəng elədim ona, dedi qızdırmın qalxıb. Mən elə gəlir ki, sən ona zəng elə. Xırda xanım bildi, Veskənd bildi. Yenə məsləhət yaxşı şeydə çağırdım səni. Biraz ürəyimə su səptim. Mən naxaqdan gəlmişəm, mən naxaqdan sağlıq. Ay, valla otur bir əsəkən, çıx bir əsəkən, çayı çörəyimdən yeyinə. Məsmə sarmışdı, qonşu məsmə. Bilmirəm, onun nə işi var. Yenə nə inəyir səni? Bu kəndin dərdi səri məni buraya xırtdaya yığıb. Məsmənin ipinin üstündən atlanma, bəlaya düşərsən. Ada papağın qaldı. Hə, ay kişi, demişəm uşaqlara istədiklərini gətirsin də, görüm kimdir bunlar. Bilirsən də mənim bacım qızıdır. Bir də ki, bilmirəm kimi ilə tanış olub. Oğlanlar da ki, sakit. Görüm kimdir də bunlar da. Bəlkə heç mənim ürəyimcə olmayacaq. Bilirsən ki, mən çox kaprizin adamam. Şükür Allaha, vəziyyətimiz də şükür Allaha yaxşıdır. Görək də qoy gəlsinlər, görək kimdir bunlar. Hə, hə, hə. Yaxşı canım, yaxşı canım. İndi bir izdən gələcəklər, sənə zəng eləyərəm. Gəlmişsiniz? Gəldim. Salam, mələkim. Sizin üçün də gülmüşəm. Harbikdəndir. Yox, ax çiçəyindən almışam. Vay, vay, vay. Soğuk ki. Gəl oğlum, gəl, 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 damaşını var orada giyinəyəm. Tortu qoy bura. Gedin paltarlarınızı çıxardım. Gəlin, keçin, oturun. Gəl oğlum, gəl. Bəyəndiyin qız bu deyil? Bəli, budur. Dur, gec çay gətir. Bu nə qızlı gətirib gəlmişsən? Elə bir konslagirdən qaçıb. Vaxtında sənə dedim, bacım qızını al gələn ki, bacı ki, qardaş. Bacana qulardın qardaşınla. Yenə özümkidir, qanım bir, canım bir. Bilmirəm, nəcəbəti kimdir, nəsli kimdir. Getirmişsən. Başa düşürəm, nə olub, bu nə olub? İmkan verirsən danışmağa mənə. Öz bacın qızını sıramağa adam axtarsın. İmkan verirsən, bu ürəyimi boşaldım da. Mən deyirəm də, öz bacın qızını sıramağa adam axtarsın. Nə olub buna, yürküm qızdır da. Ataların bir sözü var, elini yürküd, axsağını tut ki nə. Tutdun da, sən də bacın qızını sıradın qardaşın. Nə olub ona? Hər şeyin sənə əlacı var.
Gülküm oğlandır sıramız anlayın. İndi her şeyin alacı var. Texnika böyüdür, inkişaf edir. Aparalım, düzeltdirəm. Sənin xəbərin var ki, sənin bacın qızı bir dəvə boşanır. Açan? Özü belə aparsam ama göy bilmirsən. Boşanıb da. Yox. Hamı bilir ki, qovma qrabədə bir dənə sən bilmirsən. Necə olur, mən bilmirəm, sən bilirsən. Mən bilirəm de. Boşanıb bir dəfə. Yazıq dövür, qardaş. Boşanıb? Ha. Boşanıb. Bəlkə bir deyərsən ki, mən boşamışam onu. Küyə bilmirsən, sən boşanmışsan da onda. Mən onu demək istəmirdim. Üstümə adı qoyma günə. Üstüdə düşə çıxarar. Deyərlər ki, elə sən özün boşatdırmırsan da onda. İndi mənə də qoymursan bu qızı alır. Boşatdıraram. Sırıysan mənə təzdən alırsan. Aparıblar qızı inə yerinə də işlədirlər. Gəlib nə qədər inək sağar bu. Axırda inək də ona təpik atdı. Yazın ayağı şikəst oldu. Onu da düzəldərəm. Gələr mənim evimə düzəldərəm onu. Onun da əlacı var. Bir saatdır çay gözləyirəm, çay da yox. Gələr də indi gətirir də. Vay vay. Gördün? Qoyma deyir. Sözün ağzından çıxsın. Çox sağ ol. Ağabbağdır ki bu çay. Özümüz dəmlədiyimiz çaydır. Ama ben eləmişdim, töküydüm. Bu harası ağdayım ama. Nə heykəl kimi diyanmışsan yanımda. Get meyvə gətir. Yavaş yıxılarsan indi. Buyurun. Evdə meyvəni belə gətirirlər. Get doğrat. Apar doğrat. Vay vay. Qoy elə bir gəlsin bir evimizə, bir otursun. Gələndən başlamışsan çay gətir, meyvə gətir. Adəb belə sakit-sakit danışmayın. Sabah minəcəklər başlayın. Minməz öyrəmizdə. Sən onun qabağında bir sən olacaqsan. Böyüyün sözünə qulaq aç oğlum. Yazıqam, mənim də iki dənə oğlum var. İstəyirəm yaxşı gəlinlərim olsun. Yüreğim açılsın onları. Bir yerə gedəndə xəcalar çəkməyin. Təxriləyim onlarına, ayıb olan mən sənə görə danışıram. Bir böyüyün sözünə qulaq açlar. Mənim özümün xoşuma gəlir, mən bunu sevirəm də. Sən yaşayacaqsan mənim. Adə sevənlərin gözü bağlı olur. Sən bəs hansını bəyənəcəksən? Yaxşı, bunu qoyum gedim başqasın. Bilirəm onda da nəsə tapacaqsan. Ay Allah, bilmirəm nəyini bilər bu oğlana da. Gözləri bağlanıb da. İndi gələcək bacım qızı da. Görəsən gəlin necə olar. Dəyin bacım qızı da hər necə olsa deyəcəksən yaxşı, tanımıram. Birdən zəhərdən zaftan çıxar. Sən onu pisliklərini deməsin. Bilmirəm zəhər. Da bu qədər də yoxdur. Vay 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 vay, bu cavanlarla bacarmaq olmur da. Böyük sözünə qulaq açmırlar ki. Sonra deyin, elə ki yıxılırlar, gəlirlər adamın üstünə. Ay mama, gəl dadıma çat yenə. Sən özün özünü bir quyuya salmamışsan ki, mən sənə dadıma çatım. Buyurun. Ged, anam pişirdiyi tortu da gətir, gəl yenə. Bu qalınlıqda meyvə doğrayarlar. Alo, kimdir? Hə, salam mənim, salam, salam. Bir 15 dəqiqə, 15 dəqiqə gəldim. Hə, 15-20 dəqiqə çəkər, gəldim, gəldim. Hara gedirsən? Yaxşı, mənim işim çıxdı. Hara gedirsən? Çağırdılar, mən işə çağırdılar. Tez gəl yenə. Mən gedim, gəl sənə maç edeyim, da indi. Sağ. Get, bu qayda yaxşıdır. Qalsın sən Allah xətrinə deyim. Axşam gəlib götürəcəm. Sağ ol. Vay, vay, vay. Uşağımı dəli divan edib, salıb çöllər. Ged otur orada. Əyləş orada. Aa, bu qapı niyə açıq qalıb ay xala? Salam xala. Xalanın ürəyi, həyatı. Xoş gəlmişsən. Ay qızım, xoş gəlmişsən. Aa, təzə qulluqçu götürmüsən? Az gələcək qeynin arvadıdır. Gəl otur yanımda. Nə gündədir bu? Danışma. Otur. Qoyun bunu bura. Necəsən xala? Sən necəsən ay qızım? Çoxdan görünmürsən mənim balam. Hə, canım başım. Gəlin belə olar. Gözəl göyçür. Qurban olaram özüm kinə. Ölürəm acından. Ölürəm acından. Qurban olaram özüm kinə. Yiy qızım, yiy mamanın gözəli. Nə dadlı da. Özümsün sən? Az yox xeyir. Bu getirib gəlib. Yağur. Nə qədər şirin yaxın bu. Əllərinə bir iş gəlir ki. Vay, vay, vay. Atlarını arvadı qoyurlar. Xala, sənə qurbam, ad günüm gəlinə almışsan mənə. Hər şeyi mən xoşlamıram axı. Sənə qəşən sürpriz edəcəyəm. Səsi çıxarmaya heç kim görməsin, bilməsin. Mən hər şeyi xoşlamıram da, özüm bilirsən qurbam. Ürəyim istəyən olsun. Ay qız, gel bir dənə çay gətir, gəl. Ağzım qurudu, səhərdən. Damır cigərim.
Az çay deyirəm bir saata gətirə gələcək. Meyvə deyirəm bir saata gətirə gələcək. Nə olacaq?